Xalq artisti Mələk xanım Əyyubovanın qızı Nəzrin Ruhu Əliyevanın təşkil etdiyi Qadına Şiddətə Son kampaniyasında iştirak edib. Konfransda bir çox məmur və incəsənət xadimləri iştirak edib. Big Az xəbər verir ki, sözgedən məclisdə xalq artisti Mələk xanım Əyyubovanın qızı Nəzrin də iştirak edib. O, Big Az'ın özəl olaraq suallarını cavablandırıb. Məşhur övladı olmaq həm çətin, həm də məsuliyyətli vəzifədir. Bilirsiniz ki, mən özüm də bu sahəyə yaxınam. Yəni, rəssamlıq fəaliyyətim var. Rəssamlıq mənə atamdan keçib. Baxmayaraq ki, atam hərbçidir. Ancaq gözəl rəsm əsərləri çəkmək qabiliyyəti var. Düzü, şəxsi həyatımda bağlı çox danışmaq istəmirəm. Nişanlıyam. Nişanlım isə ailəvi dostumuzun oğludur.